Baş vermə səbəblərindən biri sürücü səbirsizliyi və işıqforun tələbinin pozulmasıdır. Bunu nəzərə alan qurumlar isə müxtəlif növdə işıqforlar gətirirlər. Əsasən rəqəmsal qurğular hərəkətin tənzimlənməsində xüsusi əhəmiyyətə malikdir. İlk dəfə 1868-ci ildə Londonda parlament binası qarşısında quraşdırılan işıqfor indi dünyanın bütün ölkələrində istifadə olunur. Yarandığı vaxtlarda qırmızı və yaşıl sayrışan işıqdan ibarət olan yol tənzimləyicisinə 1920-ci ildə sarı rəngli işıq əlavə olunub. Üç rəngli işıqforlar isə ilk dəfə ABŞ-ın Detroit və New York şəhərlərini bəziyib. Paytaxt başının istənilən küçələrində də bu yol nizamlayıcılarına rast gəlmiyorlar. Amma bəzi küçələrə fərqli funksiyalı işıqforlar da quraşdırılıb. Yasamal rayonu Həsən bəy Zərdabi küçəsində olan işıqfor piyadalar tərəfindən idarə olunan xüsusi mexanizmlə təchiz edilib. Yolu keçmək üçün piyada işıqfora quraşdırılan məhz bu düyməni sıxır. Təxminən bir neçə saniyə sonra yol hərəkət üçün bağlanır və piyada öz yolunu davam elətdirir. Bir çox hallarda yol hərəkət qaydalarının pozulması, sürücülərin işıqforlardakı siqnalı görməməsi və ya onun tələblərinə məhəl qoymamasından qaynaqlanır. Paytaxt ərazisində quraşdırılan yeni növ işıqforların özəllikləri isə ölçülərinin fərqli olmasıdır. Bu isə hərəkət zamanı sayışan işıqların sürücü və piyadaların diqqətini cəlb etməsinə, həm də hərəkətin təhlükəsizliyinə xidmət edir. Digər fərqli xüsusiyyətli işıqfora paytaxtın Nərmanov rayonu ərazisində rast gəldik. Ağa Nimətullah və Fətəli Xanxozki küçələrinin kəsişməsində quraşdırılan bu yol tənzimləyicisi görmə qüsurlu insanlar üçün nəzərdə tutulub. Bu işıqforun fərqli isə ondan ibarətdir ki, ona xüsusi səs siqnalı quraşdırıb və görmə qüsurlu insanlar həmin səs siqnalı vasitəsilə öz hərəkətlərini nizamlayır. Yolda səbrinə sahib ola bilməyən şəxslərə də çarə tapılıb. Hərəkətdən hərəkətsizliyə və ya əksinə yanan işığı görməyənlər üçün də Bakının demək olar ki, bütün küçələrində rəqəmli işıqforlar quraşdırılıb. Amma unutmaq lazım deyil ki, bütün bu tədbirlər insan sağlamlığının qorunması üçün görülür. Fərqi yoxdur sürücü və ya piyada kimi. Ona görə də işıqforun bütün tələblərinə səbrlə və düzgün riayət etmək lazımdır.